yollar yenə bürünübdür ağ duna. Bu şəhər bir nağıllar dünyasıdır. Biri gedib xəbər çatdırsın ona. Nağılın bir qəhrəmanı çatışmır. Bu şəhəri bu cür görməyə şadam. Uşaqların sevinci bir başqadır. Qardan da si düzəldiblər qaradan. Qar adamın vuran qəlbi çatışmır. Güllər, ağaclar da yaman solubdur. Qardan sonra şaxta qonaq gəlibdir. Çaylar, sular bu şaxtada donubdur. Bu dənizin ləpələri çatışmır. Bu dənizin ləpələri çatışmır.